Artıq aprelin son günləridir və adətən Yardımlı və Lerik bölgəsində mayın ilk günlərindən etibarən ot biçinlə başlanılırdı. Eyni zamanda taxıl zəmiləri də az sonra artıq sümbül bağlamalı idi. Lerik və Yardımlı rayonunda bu yaz quraqlıq keçir. Görünən mənzərə kəndli üçün ciddi böhran deməkdir. Adətən hər il mayın ortalarında ot biçinlə başlanılan bu kəndlərdə indi ot bitməyib. Malqara saxlayan kəndlilər acınacaqlı vəziyyətdədir. Eyni hal buğda zəmlərinə də aiddir. Artıq taxılın sümbül bağlayan vaxtıdır. Lakin taxıl əkilən ərazilərdə quru torpaqdan başqa heç nə gözə dəymir. Həm gəmirici həşəratların yayılması, vaxtında qarşısının alınmaması, həm də əlverişsiz ekoloji vəziyyət bu il Lerik və Yardımlıda vəziyyəti daha da qəlizləşdirib. Fotolarda həşəratların torpağı nə hala saldığı aydın görünür. Bildirək ki, jurnalist, siyasi şərhçi Elşad Paşasoy Lerik və Yardımlıdakı vəziyyət barədə saytımıza məlumat verib. Onun göndərdiyi video görüntülərdən də bölgənin ekoloji böhran yaşadığı aydın görünür. Elşad Paşasoy deyir ki, kəndlilər çıxılmaz vəziyyətdə olduqlarını bildirir, səslərinin aidiyyatı qurumlara çatdırılmasını xahiş edirlər. Onların sözlərinə görə, ötən ildə ot çox baha olub, heyvandarlıq artıq gəlirli bir sahə olmaqdan çıxıb. Kəndlilər heyvanlarını kütləvi şəkildə satışa çıxarır, yayda ətin qiymətinin uzlaşacağı üçün kəndli son ümid yeri olan mal qarasını əldən çıxartmağa çalışır. Bu il isə ümumiyyətlə qıtlıq düşəcəyi açıq-aşkar görünür. Otun kökünü belə gəmirib bu zərər vericilər eyni zamanda. Hətta yaxın 2-3 il üçün bu bölgədə quraqlıq olacağını proqnozlaşdıranlar da var. Bu mənada hökumətin bu bölgəyə diqqət artırmasına, kəndlilərə zəruri subsidiyaların verilməsinə, zərərin kompensasiyasına və maarifləndirmə tədbirlərinə ciddi ehtiyac var. Mövzunu davam etdirəcəyik. Böyük məhsuldarlıq gözləndirdi. Amma qəfildən sanki bir şüa vurdu. Sanki nəsə baş verdi və artıq o çıxış da məhv oldu. Belə bir durumdu. Qarşıdakı dönəmdə, indi adətən aprelin sonu, mayın sonuna qədər yaşıllıqlar olurdu. Ondan sonra isə ətraf bozarırdı. Ondan sonra bir bitki örtüyündən əsər-əlamət qalmırdı. Artıq o mərhələ də olmayacaq.